1918-ci il 30 mart və 3 aprel tarixləri arasında Bakı şəhərində və Bakı guberniyasının müxtəlif bölgələrində eləcə də Şamaxı Quba, Xaçmaz, Lənkərən, Hacıqabul, Səlyan, Zəngəzur, Qarabağ, Naxtəvan və digər ərazilərdə Baqi Soveti və Daşnaç Erməni silahlı dəstələri Azərbaycanlılara qarşı soyqırım törədiblər. Rəsmi mənbələrə əsasən soyqırımın nəticəsində 12.000-ə yaxın Azərbaycanlı qətli yerilib. On minlərlə insan itkin düşüb. 1919 və 1920-ci ilin mart ayının 31-i iki dəfə Azərbaycan Xalq Cümhuriyyəti tərəfindən Ümummilli Matəm Günü kimi qeyd edilib. 1998-ci il martın 29-da prezident Heydər Əliyev Azərbaycanlıların soyqırımı haqqında fərman imzalayıb. Heyming gündən 31 mart tarixi Azərbaycanlıların soyqırımı günü kimi qeyd olunur.